Uşaqlar bizim gələcəyimizdir. Ölkə Prezidenti İlham Əliyev uşaqların sağlamlıq və firavan böyüməsinin, onların rifahının yüksədilməsi dövlət siyasətinin başlıca vəzifələrindən biri kimi müəyyən edib. 2009-cu ilin Uşaq ili elan edilməsi bu sahəyə diqqətdən xəbər verir. 1 iyun Uşaqların Müdafiəsi Günü münasibəti ilə çəkiliş qrupumuz Göygür rayon 2 sayılı uşaq bağçasında oldu. Göygür rayonu Balçılı kəndi 2 sayılı uşaq bağçasıdır. Burada 4 qrupa fəaliyyət göstərir. 4 qrupadan 75 uşaq fəaliyyət göstərir. Onlardan təlim tərbiyəsi ilə məşğul olan 28 nəfər var. Bağçada uşaqların valideynlərlə söhbətimiz, valideynlərlə görüşlərimiz olur. Üç rəngli bayrağım gözümün işığıdır, azadlıq yağışında doğan göy uşağıdır, üstündəki ay oldu, gəlib mənim xoşuma, ay üzüyə bəncə, ulduzunun qarşına üç rəngli bayraq bizə təsəllidir, dayaqdır, yolumuzun üstündə işıq saçan bayaq. Azərbaycan uşaqlarını xoşbəxt görmək arzusu ilə Şəlali İsmayılova, Rəsul Qəribov, KİTV, Göygöl.